Özal, salam dene. Salam dene. Salam dene. Dene de. Seni kurban ol. 2015-ci il təvəllüdlü Özal balamız anadan gəlmə selebral iflic xəstəliyindən əziyyət çəkir. Birinci əməliyyatını uğurla keçirən Özalın tam sağalması üçün ikinci əməliyyata da ehtiyacı var. Atasız böyüyən Özalın dayısı da hazırda ön cəbhədə xidmətdədir. Özalın nənəsiyəm, ana nənəsiyəm. 6 ildir bu uşaq xəstəlikdən əziyyət çəkir. Nə yerin bel multumur. 2 aydır bu uşaq operasiya olubdur Azərbaycan xalqının sayəsində. 6000-7000 bu uşağa pul lazımdır ki, tam sağlamlığına qovuşdu. Bu uşağın atası atıbdır xəstəliyinə görə. Xahiş edirəm, Azərbaycan xalqı atmasın. Mənim bu körpə nənəmə kömək olsun ki, bu uşaq da əla qalsın, tam sağlamlığına qovuşdu. İmkanımız yoxdur. Kızımla mən tək qalmışam damın altında. Bir də bu xəstə uşaq, heç kimimiz yoxdur. Qapımızı açıb çayıb girəmimiz yoxdur. Yoldaşım da təzə rəhmədə gedib bir aydır. Xahiş edirəm, Azərbaycan xalqı, dövlət qurumları, mənim uşağıma kömək olun, bu uşaq əla qalsın. Bu uşaq da tam sağlamlığına qovuşdu. Hər videoya baxan 1 manat deyə o karta açsalar bu uşaq əla qalxar. Yalvarıram, xahiş edirəm, kömək olun, bu uşaq əla qalsın.